Mayın 17-sində Rusiyanın Novosibirsk vilayətinin Bertsk şəhərində plastmas məlumatları istehsal edən Geoplast zavoduna yanğın baş verib. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. 2000 kvadrat metr sahəni əhatə edən və müəssisəyə ciddi ziyan vuran yanğın binanın dam örtüyündə başlayıb. Hadisə zamanı 6 nəfər təxliyə edilib, zərər çəkən yoxdur. Yanğın söndürülüb. Qeyd edək ki, son dövrlər Rusiyada yanğınların sayı artıb.